Salam, hər vaxtınız xeyirli olsun. Sizi tamaşaçılarımızı Azad Qarabağımızdan, daha doğrusu həyatın qaynadığı Tərtərin Talış kəndindən salamlayırıq. Bəli, Talış kəndinə artıq insanlar geri dönüb və həyat burada davam edir. Amma ən əsas məqama bir diqqət çəkək. Bugün həm də uşaqların beynəlxalq müdafiəsi günüdür. Elə bizim də köksümüzü qabartan görüntüləri sizə təqdim edirik. Məndən sağda məhz az yaşlıları görürsüz Talış kəndində, sakinlərinin az yaşlı övladlarını görürsüz burada əylənirlər. Belə deyək, vaxtlarını keçirirlər və burada həyatın geri döndüyünün bariz görüntüləridir ki, sizə təqdim edirik. Məndən sağda isə Talış kənd tam orta məktəbi var və məktəbin həyətində də bu sevinən, necə deyirlər, oynayan, əylənən uşaqları görürsünüz ki, məhz geridə qalan 30 ildə elə Azərbaycan insanın haqqı, hüququ tapdandığı kimi məhz az yaşlıların da haqları, hüquqları heç beynəlxalq hüquqla qorunmadı. Necə ki, zəhralarımız, farizlərimiz, aysunlarımız qətl edildi. Amma bu reallığı da dəyişən məhz elə Azərbaycan dövləti, cənab Ali Başkomandan və müzəffər ordumuz oldu ki, bu torpaqları işğaldan azad etdi. Məhz elə bu az yaşlı uşaqların da hüquqlarını, haqlarını bərpa etmiş oldu. Və beləliklə, bugün Talışda artıq top, tüfəng, mərmi səsləri yox. Məhz bu kəndin sakinlərinin, az yaşlı sakinlərinin gülüş səsləri, necə deyərlər, havaya qalxır və onlar burada yaşayırlar, gələcəklərini qururlar. Elə az öncə də onların fikirlərini də öyrəndik. Sözün həqiqi mənasında ürəyimiz qabardı, köksümüz qabardı o uşaqların fikirlərini öyrənəndə. Çünki bax, bu gördüyünüz az yaşlıların heç biri Talışda dünyaya gəlməyiblər. Valideynləri Talışdan olan uşaqlar hərəsi Azərbaycanın fərqli bölgələrində dünyaya gəliblər. Məhz Talışı xəyallarda canlandırıblar, valideynlərinin dilindən eşidiblər. Amma bu gün artıq öz doğma yurtlarında, öz doğma kəndlərində yaşayırlar, məktəbə gedirlər, bağçaya gedirlər və öz uşaqlıqlarını yaşadılar. Mənim çatdıracaqlarım bunlardan ibarətdir. Elə Talış kəndindən bir uşaqlarla bağlı reportaj da hazırlayırıq. Yəqin ki, qarşıdakı xəbər saatlarının birində həmin reportajı sizinlə, tamaşaçılarımızla bölüşəcəyik.